qında önəmli faktları yenə sizinlə bölüşmək istəyirəm. Həmin faktlar bu faktları farklar, sizinlə Vəsilə müəllimə və Kəmalə xanım da paylaşacaq. İslam dinimizin ən müqəddəs bayramlarından sayılan Qurban bayramı ünsiyyətlə məmurlar ölkələrimdə təmтараqlıqla qeyd olunur. Azərbaycan müstəqillik əldə etdikdən sonra Milli Məclis tərəfindən qəbul edilmiş 1992-ci il 27 oktyabr tarixli Azərbaycan Respublikasının bayramları haqqında qanun əsasən Qurban bayramı ölkəmizdə də dövlət səviyyəsində bayram edilir. Üç səmavetin təhdiri Xristianlıq və İslamın hər ikisində müxtəlif formada qurbanlıq mövzudur. Lakin İslamda bu ay xüsusi məhiyyətə əhəmiyyət kəsbedir. Onun əsasında Allaha sonsuz sevgi, onun qüdrətinə dərin və inam və iman şığı durur. İnsanları halallara, paçlığa səsləyən Qurban bayramının çox maraqlı tarixi və şərhləri vardır. Allaha qəlben yaxın və sadiq olduğunu sübut etmək istəyən İbrahim peyğəmbər oğlu İsmailı qurban kəsməyə hazır idi. Lakin Uca Allah bunu öz elçisinə rəva bilmədi. Və qurbanlıq üçün ona bir quca göndərdi. Buna görə də Qurban bayramında kəsilən qurbana İsmail qurbanı deyirlər. İbrahim quca yaşısında İbrahim quca yaşında Allah ona bir oğlan uşağı İsmailı nəsib etmişdi. Sür sevdiği balasının Allah yoluna rəğbət etməyə hazır olması, peyğəmbərin Allah qarşısında inamının səmimiliyinin, səmimiliyinin, nüçəliyinin bariz sübutlarından biridir. Odur ki, din tarixində ən dərin İslam nümunəsi Allaha inanın, dərin irtiqadın nümunəsidir. Bu hadisə onu göstərir ki, insanlar adamı sonsuz inamla sevməli, öz sevdiklərində bu cür səmimiyyəni olmaldılar. Çətin anlarda Allah'a yada salıb, yaxşı zamanlarda onu unutmaq növlə yaraşan hərəkət deyil. Qura va et başqa bir fəlsəfi əxlaqi mənası ondan ibarətdir ki, İslam tarixində insanın Allah adına qurban kəsməsi qəbul olunmur. İslama görə bir çox dinlərdə insanları qurban vermə ayinlərinə rast gəlmək mümkündür. Məsələn, atəş bərəslər insanı ortda yandırırlar. Onlar bu yolla görə Allah'a yaxın olduqlarını göstərirlər. Kədim çində də insanları tanrılara qurban vermə adəti var idi. Bu ölkədə təbiət fəlakətlərdən, daşqınlardan qorunmaq üçün uşaqları çaya atırdılar. İnsan Allah tərəfindən yaradılan ən şərəfli və ən üstün məxluqdur. Allah özünün yarattığını özü yolda qurban kəsilməsini qəbul etmir. İsmail qurbanında kəsilən heyvanlara bir sıra şərtlər vacib sayılır. Qurban üçün seçilən heyvan qoç, iri boynuzlu dana, yaxud dəvə olmalıdır. Nəsil artımında dişi heyvanların müstəsna rolu olduğuna görə qurbanlıq heyvanın evcil olması üstünlüyü təşkil edir. Qurban qoçum yaşına gəlincə, qurbanlıq qoçun yaşına gəlincə ən azı 6 aylıq heyvan olmalıdır. Naçın da ona yax, dəvənin 1 yaşı tamam olsa, daha yaxşıdır. İsmail qurbanında kəsilən heyvanın sağlam olması da vacib şərtlərdəndir. Əzalarından fərəsli nöqsanı olan, quyunuzunun yaxud qulağının biri olmayan, ağtalanmış heyvanın qurban kəsilməsi İslamda məsləhət görülmür. Bu bayramın əsas mahiyyəti Allah yolunda kəsilmiş qurbanlıq heyvan ətinin Allahın imkansız bəndələri ilə bölüşmək, onları sevindirmək, sevincinə şərik olmaq olmaqdır. Beləliklə bu bayramın və ailənin əsasında orucda olduğu kimi xeyirxahlıq, paçılıq, Allaha iman və skeptik durur. Bəzən bir neçə addan bir heyvan alıb onu öz aralarında bölüşməklə, yaxın gəlib bazardan ət aldı getməklə öz qurbanını kəsmiş hesab edirlər. Lakin İslam dininə görə bunlar qurbanlıq hesab olunmur. Əlbəttə bir neçə halı Yusuf bir dana qurban kəssə bilər bir şərtlə ki, hər bir şəxsə düşmüş ət payı ən azı 3 hissəyə bölmək mümkün olsun. Bu hissələrdən biri onun öz ailəsinə sərf olmalı, qalan hissələri isə fəqir-füqarağa paylanmalıdır. Qurbanlığın ən gözəl bu cəhətlərindən biri odur ki, həqiqətən də məsəl arçəsinə yol verilmədir. Qurbanı istəyəndən dillə ona yetməyə kimsəsin yoxluğunun haqqı var ki, varlığının imkanından bəhrələnsin. Adi günlərdə yeyə bilmədiyi qurbanlıq ətindən dadsın. Qurbanı o deməkdir ki, insanlar Allahın xoş gələcək bir əməli icra, Allaha xoş gələcək bir əməli icra edirlər. Qurbanlığın şərtlərindən biri də budur ki, qurban kəsmək yalnız buna imkanı olan və varlı adamların boynunda haqqdır. İmkanı olmayan adamaşə qurban kəsmək vacib deyil. Qurban kəsmək üçün borc pulla heyvan almaq İslamda təqdir tə, tə, olunmur. Çünki bu bayramın əsas mənaçı zənginlərin imkansızlarla birliyi, qardaşlıqıdır. Bu bayram hamını sevindirməlidir. Varlıların Allaha xoş gələn əməlləri icra etdikləri, kasıbları sevindiklərinə görə, kasıblar isə dünya nemətlərini ədalətli etdiklərinə və başqalarından gördükləri mərhəmətə və qayğırğa görə sağ olun. Qarşıdan gələn Qurban bayramımızı təbrik edirəm. İslam dininin ən vacib bayrılarından biri olan Qurban namazlar arasında geniş şailal ailələrindən. Başlanğıc müəyyən edir qeniş tələbdir. Uşaqmaların riyazətli mənd mərasimləri. Hər il bu bayram bütün tarixləmdir, hərci ayın 10-nda keçirilir. İslam dinində Qurban bayramı böyük bayram Eid al-Adha. Bayram günü məscidlərdə xüsusi bayram namazı qılınıb, dəvə, malqara, daqan qurban kəsilir. Detaq etmişlərinin adamlarının xatirəsini yad etməklə evlərində və qəbiristanlarda dua olunur. İslam dinində şəriətə görə qurbanlıq heyvan heyvanın küçrü olmamalı və onu kəsən mütəxəssis qurban doz olmalıdır. Nəsil artımında düşün imamların müstəsna rol olduğuna görə qurbanlıq heyvanın erkək olması daha üstün tutulur. Qurbanlıq qoçun yaşına gəlincə isə bu ən az 6 aylıq heyvan olmalıdır. Lakin dana yaxud dəvənin bir yaşı tamam olsa daha yaxşıdır. Bir qurbanlıq heyvan 7 dinarın adından, eee, 7 dinarın adından kəsilə bilər. Bakı fərdi qurban daha səlavətli sayılır. Qurban bayramı İslam ruhaniyyətində İbrahim peyğəmbər əleyhissəlamın öz oğlu İsmailı Allahın şərəfinə qurban kəsmək niyyəti ilə niyyətini bildirərək həyata keçirilir. Allah höşümli sevimli, sevməsi İbrahim peyğəmbər əleyhissəlamı sadiqliyinə səmə bütün ondan yeganə oğlu İsmail xurban kəsməyə qədərdir. Və İbrahim (ə) və Əlişram (ə) görmək qurtmadan oğlunu yerə yıxıb başını kəsərkən Allahın göndərdiyi mələk Cəqayir (ə) salam göydən yenib onun əlini saxlayıb, Allah ə, saxlayıb. Allahın İbrahimdən (ə) Əlişramdan (ə) razı olduğunu bildirib və oğlu İsmailin əvəzinə tanrının göndərdiyi qoyunu kəsməyə təkid edir. Buna görə də Qurban bayramında kəsdən qurbana İsmail qurbanı da deyirlər. Bu andan itibaren dinqarlar hər il ifeyvanlardan ev birini alaq şəhər şərəfinə kəsib ona öz itaatçılıqlarını bəndirirlər. Ömründə bir dəfə hadir Məkkə və ya Həcr-əz-Zərlətnə getməsi və orada qurban kəsməsi və dinqarın ruhun porcu hesab olunur. İslam dinində ən əməli keç bayramlarından sayılır qurban bayramı bütün müsəlman ölkələrində tempraqla qeyd olunur. Azərbaycan müstəqilliyə yeldikdiktən sonra milli məscim qəbul etdiyi 1992-ci il 27 oktyabr tarixli Azərbaycan Respublikasının bayramlar haqqında qanunla ifadəsən Qurban bayramı ölkəmizdə dövlət də səviyyəsində bayram kimi qeyd olunur. Sonra ona bayramı sənə